Ruzigar, Ruzigar, musiqili qonağımızdır. Ona görə də biz vaxtı verək. Ona hər halda Ruzigardır burada. Ona xidmət edir ki, hörmətli əyləşən xanımlar, bəylər, oğlan evindən, qız evindən olan bütün qohum-əqraba yəni oynaya bilərlər. Mahnıları dəyişməyək, özünün repertuarı var. Bugün xüsusi bir repertuarla gəlib toyumuza. Ruzigar, buyur. Təşəkkür edirik, əziz qonaqlarımız, nəğməli qonaqlarımız bilirsiniz ki, saatla gəlirlər, hər kəsin öz ssenariyə görə vaxtı var, zamanı var. Əflatun müəllim yola saldıq, indi də toyumuzu davam elətdirir, sevimlimiz Damla. Buyursun, xüsusi bir proqramı var, buyur, Damla gəlsin.